Nigar. İşidirəm, Fariz bəy. Məndən heç nəyi gizlətmək lazım deyil. Bilirəm ki, ərəfi öldürmək istəyirsən. Mən hamısını bilirəm. Bəsdirin artıq, Fariz bəy. Sənə kömək edə bilərəm, valla. Bilirsən ki, mən sən qoruyucu mənəyəm. Mən səni həmişə qoruyacam. Həmişə. Fariz bəy, mənim üçün elədikləriniz üçün sizə çox təşəkkür edirəm. Amma bu bizim ailə məsələmizdə. Siz qarışmasanız yaxşıdır. Yox, yox, yox! Bizim ikimizin məsələsidir. İkimizin. Sizi təcili psixiatrınızın yanına yönləndirməliyəm. Niyə? Mən dəli deyiləm ki. Mən dəli deyiləm. Verin bura telefonu. Siz. Verin bura telefonu deyirəm sizə, verin! Neyindirsiniz Fariz bəy? Sizi incitməklərindən yorulmuşam. Bezmişəm, başa düşürsünüz. Sizə xəyanət eləməklərindən bezmişəm. Buraxın məni. Buraxa bilmərəm. Mən səni qorumalıyam. Mən həmişə səni qoruyacam. Nigarım, həmişə qoruyacam səni, başa düş. Buraxın məni, Fariz bəy. Burax məni. Bəs sonra mən xəyanət etməyəcəm. Buraxın. Burax, burax. Buraxın. Mən gələ gələm, başa düşürsünüz. Mən onu qorumalıyam. Buraxın. Mən deyirəm. Mühərsəni çağır. Burax, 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 burax. Yox. Mən buraxa bilmərəm. Başa düşürsünüz, başa düş. Sən burax dedim. Gəl, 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 gəl. Gəl, çıx. Nigar, çıx. Gəl, mən səni qorumalıyam. Başa düşdüm. Çıx.